Zaman şəkilçi yoxsa hissəci fərqləndirə bilirsən, bir dəqiqə vaxtını alacaq, tələsmə, qulağı sonra keçərsən. Demək, hissəcik və zaman. Bax, mütləq diqqətli oluruq. Hissəcikdən əvvəl mütləq ümumiyyətlə birdən də olsa qrammatik şəkilçi gəlməlidir. Zamandan əvvəl mütləq ümumiyyətlə ya kök gəlir, ya da kök və leksik şəkilçi, yəni başdan sorma gəlir. Məsələn, yazıram ki, gəlirdi. Baxın, gəlirdi. Gəlirdi sözündə d hissəcikdə yoxsa zamandır? Gəl baxaq. Gəl. Bura ma qoşa bilirəmmi? Biz bilirik də, feillərdə ma qoşa bildiyin isə leksik şəkilçi, elə deyilmi? Gəlirmək, belə bir ifadə var, yoxdur. Demək, nədir qrammatik şəkilçi? D-di də hissədir. Bax, mütləq diqqətli oluruq. Gəlirdi. Demək, ırır nədir? Birbaşa nəyə qoşulub? Kökə. Demək, zaman şəkilçidir. D-dan əvvəl qrammatik şəkilçi gəlir. Demək, nədir hissədir? Bax, diqqətli oluruq. Hissəcikdən əvvəl bir dənə də olsa qrammatik şəkilçi gəlməlidir. Zamandan əvvəl isə heç vaxt qrammatik şəkilçi gəlmir. Diqqətinizə görə təşəkkür edirəm.